Zeyn çatmadı bana. 7'de, 6, 7, 8, 9'da, 9'a kalmış zeng elədim. Papasına dedim bunu uşağa bir var söndürürsün bu telefon. Bir de var zeng etsin çatır götürmür. Bir gün başka adam götürdü. Ben dedim ay Elmeddin niye cevap vermirsən? Dedi başka adamdı. Ana Elmeddin'in anasısınız. Dedim ki düzü oldu şehit oldu. Öz kulaklarımla işittim bunu. Şəhid Elməddin Alxaslı 6 ildən çoxdur müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi çalışırdı. Murov silsiləsindəki döyüş mövqelərində xidmət edən Elməddin sərras atıcı kimi tanınırdı. Kaçmazın Qaradağ Buduq kəndində olan gizir vətən müharibəsinin ilk günündən döyüşlərə qatılıb. Zəng eləyirdim, deyir, papa yaxşı yox, əmr gözləyirik. Allah da əmr gəlsə başlayacaq. Ondan sonra ayın biri zəng elədi. Saat hardasa 12-11 arası. Papa da qabağa irəliyirdi, soğuşan sarı. Qardaşımın elə bil ürəyinə dammışdı. O mənə sentyabrın onundan şəkillər atırdı. Sevil, bunları saxla. O həmişə mənə deyirdi. Deyirdi ki, Sevil, mən bayrağa bükülüb gələcəm. O işə girəndən onu mənə deyirdi. O elə bil ürəyinə damırdı onun. Elə bilirdi ki, şəhid olacaq. 26 yaşlı Elməddin həm canub, həm də şimal cəbhələrində döyüşərək düşmənə qanutdurub. Döyüşlərə Cəbrail Füzuli istiqamətindən başlayıb. Daha sonra Suqovşanın azad olunması uğrunda əməliyyatlara cəlb edilib. Evlə əlaqə saxlayanda düşmən cəbhəsini yararaq irəlilədiklərini bildirib. Elməddin ailəsinə hər cür xəbərə hazır olmağı tapşırıb. Beyləqanda 3 il oldu. Sonra təxris olundu. Dedim, bala, daha getmə, bəlkə getməyəsən. Dedim, amma yox, gedəcəm. Bu aprel döyüşləri oldu, belə bir qıcıqlandı. 27-si başlayan günü, səhər-səhər hamısı bilir, mən bilmirəm. Zəng eləyir 6-da qıza, bacısına. Sevil, müharibə başlayıb, mama bilməsin. Mamadan məqayət ol. Vətən yolunda şəhid olub. Biz elə oyla təsəlli alırıq. Anam da, atam da, mən də, qardaşım da, vətən sağ olsun. Elməddin Alxasov oktyabrın 2-sində Qaradağ Buduq kənd qəbristanlığında dəfn olub. Qəhrəman döyüşçü ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Elnur Abdurrahmanlı, Zaur Poladov, Yusif Məmmədov, Xaçmaz.